Salam dostlar. Hazırda bir zamanlar təhsil aldığım Teknik Universitetdəyik. Bəzi izləyicilərimizin xahişini nəzərə alaraq sizlərə Teknik Universitetin Mexanika Kafedrası haqqında qısa bir çəkiliş edib təqdim etmək istəyirəm. Artıq Teknik Universitetin həyətindəyik. Qarşıdakı 4-cü korpusdadır Mexanika Kafedrası. Azərbaycan Teknik Universitetinin Mexanika Kafedrası demək olar ki, Teknik Universitet yaranan gündən, yəni 1920-ci ildə Azərbaycan Politeknik İnstitutu yarandıqda ilk yaranan kafedralardan biri də mexanika yönümlü kafedralar olmuşdur. Bu mexanika yönümlü kafedralar dedikdə mənim nəzəri mexanika, materiallar müqaviməti, hidravlikanı nəzərdə tuturam. Yəni maddi cisimlərin mexaniki hərəkətini öyrənən elmin əsası həmin dövrdən, yəni Azərbaycanda elə o dövrdən qoyulan, yaradılan kafedralarının başlamışdır. Bu kafedra, mexanika kafedrası demək olar ki, mühəndis ixtisaslarının elmi əsasıdır, bünövrəsidir. Odur ki, bu fənnin öyrənilməsi çox vacibdir. Yəni tarixən həmişə mexanika mühəndislər üçün çox vacib bir sahə olmuşdur. Mexanikanı bilmədən, mexanikanın müxtəlif istiqamətlərdəki o elmi nailiyyətlərini öyrənmədən yaxşı mütəxəssis olmaq, yaxşı mühəndis olmaq mümkün deyildir. Bugünkü mexanika kafedrası həmin o ənənəvi nəzəri mexanika, materiallar müqaviməti və hidravlika kafedralarının əsasında yaranmış bir kafedradır. 2016-cı ildə bu üç kafedra birləşərək mexanika adı altında fəaliyyət göstərmişdir. Mexanika mühəndisliyi ixtisası da həmin bu kafedrada hazırlanır. Burada çox görkəmli deməli alimlər iştirak etmişdir. O cümlədən Rusiyadan 20-ci illərdə, keçən əsrin 20-ci illərdə Rusiyadan dəvət olunmuş Lukin ilk dəfə kafedranın ilk deməli professor Lukin, bu da kafedra müdiri olmuşdur. Leibniz'in, Yesman vs. Yəni bax bu cür görkəmli alimlər burada müdür işləmişlər. 50-ci illərdə yenidən Teknik Universitet, yəni Azərbaycan Politeknik İnstitutu yaradılanda burada ilk kafedra müdürü Həbib Məmmədov olmuşdur. Ondan sonra da digər yəni görkəmli alimlər Profesör Qədirov vs. bizim görkəmli, Azərbaycanın görkəmli mexanikləri bu kafedraya rəhbərlik etmişlər, burada çalışmışlar. Bugün mexanika artıq öz əvvəlki o forma və məzmununu dəyişməkdədir. Çünki zaman keçdikcə artıq müasir maşınlara, mexanizmlərə ehtiyac olduğuna görə deməli, mexanikanın da inkişafında müəyyən proseslər başlayılmışdır. Məsələn, Avropanın ən o qabaqçıl universitetlərində nanomexanika deyilən bir deməli, fən tədrisi olunur. Biz də həmin o Cambridge Universitetindən, Almaniyanın deməli, Karlsruhe Universitetindən və digər deməli, çox yüksək deməli, nüfuza malik Avropa Universitetlərində tədrisi olunan həmin fənini, yəni nanomexanika fənini biz artıq Teknik Universitetdə magistratura səviyyəsində olan deməli, tələbələrə biz o dərsləri tədris edirik. Nanomexanika deməli klassik mexanikanın əsasında olan yeni bir mexanikadır. Burada qısaca qeyd edeyim ki, deməli İKT sahəsində baş verən, bax bu internet, kompüter sahəsində baş verən böyük bir inqilaba oxşar yeni bir inqilab Avropada o cümlədən biz də bu inqilabdan, yəni bu prosesdən kənarda qalmamalıyıq, yetişməkdədir. Yeni bir inqilab yetişməkdədir. Bu inqilab nədən ibarətdir? Yeni maşın və müasir deməli, nəsil maşın və mexanizmlərin yaradılması ilə bağlıdır. Yəni, müasir maşınların uzun ömürlüyün 10-15 dəfə artırmaq
meselesi mühendislerin karşısında dayanır. Yani dünya mühendislerinin, o cümleden Avrupa ve Amerika demeli, ilmi tədqiqat institutlarının karşısında dayanan, duran bir problemdir. Bu problem ondan ibarətdir ki, maşınlar, mexanizmlər artıq onların möhkəmliyi, sərtliyi, dayanıqlığı, etibarlılığı xeyli dərəcədə müasir maşınlardan fərqlənməlidir. Yəni, uzun ömürlüyü, bayaq dediyim kimi, 10-15 dəfə artmalıdır. Nanomexanika, kvant mexanikası və klasik mexanika arasında olan aralıq bir boşluq var, o boşluğu dolduran bir mexanikadır. Yəni, materialların mexaniki xassələrinin tapılması, onları tədqiq eləmək üçün bizim klasik üsullarımız var. Bu nanomexanikan 100 nanometr ölçüsünə malik hissəciklərin hərəkətini öyrənən mexanikadır. Başqa sözlə, kvant mexanikasında atom molekulların hərəkəti öyrənilirsə, klasik mexanikada makro cisimlərin hərəkəti öyrənilirsə, nanomexanikada isə həmin bunların arasında bir aralıq boşluq var. O boşluğu doldurmaq üçün o 100 nanometr ölçüyə qədər olan materialların, yəni cisimlərin hərəkətini öyrənən mexanikadır. Bunu mən qısaca belə, yəni geniş oxucular üçün, geniş tamaşaçılar üçün, aydın olması üçün qeyd eləmək istəyirəm ki, bizim bax, müasir maşınlar, mexanizmlər klasik mexanikanın əsasında yaradılır. Bu nə deməkdir? Bu o deməkdir ki, biz materialların hipotezlər irəli sürmüşük bu materialları hazırlayanda. Yəni, müəyyən bir boşluqlar var orada. Biz real materialları yox. O, deməli, məsələn, materialların bir cins qəbul eləmişik, izotrop qəbul eləmişik, kəsilməz qəbul eləmişik. Məsələn, material kəsilməzdir. Demiş, amma əslində materialların daxilində deməli, boşluqlar var. O boşluqları nəzərə alan aldıqda artıq materialın daha dəqiq mexaniki xassələrini öyrənmək mümkün olur. Bax, o dəqiq deməli, mexaniki xassələri öyrənmək üçün bizim əlimizdə olan alət nanomexanikadır. Odur ki, biz klasik mexanikayı öyrənməklə yanaşırıq. Bu günləri nanomexanika deyilən yeni bir sahəni də öyrənməliyik ki, maşınların, mexanizmlərin keyfiyyətini daha yüksək səviyyəyə qaldıraq. Bunun üçün bizim mexanika kafedrasında xüsusi laboratoriyalarımız var. O laboratoriyalarla mən sizi tanış eləmək istəyirəm. Deməli, elmi tədqiqat laboratoriyalarımız var, tədris laboratoriyalarımız var. Material dedikdə, maddi cisim dedikdə həm mayələr, qazlar nəzərdə tutulur, həm də bərk cisim nəzərdə tutulur. Və bunların da hər bir üçün bizim deməli, laboratoriyalarımız var ki, tələbələr burada həmin o laboratoriyalarda təhsil alırlar, orada o laboratoriyalardan istifadə edib, mütəxəssis kimi yetişirlər. Mexanika kafedrasında mexanika mühəndisliyi ixtisası hazırlanır. Bu ixtisas da deməli, digər ixtisaslarla müqayisədə daha geniş sayılır. Yəni, maşın mühəndisliyi var bizim Teknik Universitetdə, cihaz mühəndisliyi var, robot texnika var, robot sahəsində deməli, hazırlanan mütəxəssislər var, kompüter mühəndisliyi var və s. Amma mexanika mühəndisliyi dedikdə, burada bütün mexaniki deməli, qurğular nəzərdə tutulur. Elə deməli, maşınlar, mexanizmlər var ki, biz onları mexanika mühəndisliyinin tərkibində, yəni onlara o çərçivədə o mütəxəssisi hazırlamaq olar. Amma sırf digər deyək ki, ixtisaslar üzrə olan deməli, mütəxəssislər hazırlanan o bölmələrimizdə mexanika mühəndisliyi qədər geniş olan digər deməli, sahələri orada öyrənmək, orada yetişmək mümkün deyildir. Başqa sözlə demək istəyirəm ki, mexanika mühəndisliyi daha geniş çərçivəyə malikdir və bu sahədə deməli, təhsil alan, bu sahədə yetişən mütəxəssislərə bugün ölkəmizdə çox böyük ehtiyac vardır. Məlumdur ki, Qarabağda, azad olmuş Qarabağ torpaqlarında Smart City, Smart Village, Ağıllı Kənd, Ağıllı Şəhər konsepsiyaları əsasında yeni, deməli, qurğular yaradılır. Külək energetik qurğular var, günəş energetik qurğuları var, digər qurğular var, ağıllı suvarma sistemləri var. Bütün bunların hamısında iştirak eləmək üçün mexanika mühəndisliyinin deməli, çox böyük rolu var.
Mən hesab edirəm ki, bizim bu mütəxəssislər, bizim buraxdığımız, bizim hazırladığımız mühəndislər bu sahədə, gələcəkdə bizim Texniki Universiteti şərəflə təmsil edəcəklər və ölkəmizə də xidmət edəcəklər. Qeyd etdiyim kimi, Azərbaycan Texniki Universitetinin 100 ildən yuxarı fəaliyyət dövrü vardır və Texniki Universitetinin mexanika kafedrası mühəndis ixtisasları üçün baza fənlərindən biridir. Yəni, mexanika dedikdə sözün geniş mənasında maddi cisimlərin mexaniki hərəkətinin ən ümumi qanunlarını öyrənən elm nəzərdə tutulur. Maddi cisim dedikdə biz burada bütün nə qədər ki maşınlar, mexanizmlər, ən elementar avadanlıqlar mexanizmlərdə tutulmuş müasir kosmik raketlərə kimi deməli, müasir maşın və mexanizmlər nəzərdə tutulur. Mexanika bu deməli, bütün bu maşınların, mexanizmlərin ümumiyyətlə texnikanın elmi əsasıdır. Və mexanikanın bir neçə istiqamətləri var. Bunlardan biz deməli bərk cisim mexanikası, deformasiyondan cisimlər mexanikası və maye və qazların mexanikasının mexanikası kimi bir neçə deməli istiqamətə bölə bilərik. Yəni bütün nə qədər ki maddi cisimlər var, bunların hamısının mexaniki hərəkətinin ümumi qanunlarını öyrənən bir elmi nəzərdə tuturuq. Deməli, Texniki Universitetinin mexanika kafedrasında mexanika mühəndisliyi ixtisası yetişdirilir. Bu ixtisasın bir çox fənləri mexanika kafedrasında tədris olunur. Mən bugün sizə deməli, mexanika kafedrasının hidromexanika, hidravlik maşınlar və hidravlika deməli, istiqamətinin laboratoriyası ilə siz tanış eləmək istəyirik. Bizim həm tədris laboratoriyamız var, həm də elmi tədqiqat laboratoriyamız var. Tədris laboratoriyasında deməli, əsasən bakalavr səviyyəsində təhsil olan tələbələrə biz deməli, hidromexanikanın və ümumiyyətlə mexanikanın əsaslarını öyrədirik. Elmi tədqiqat laboratoriyasında isə magistrlərin və doktorantların elmi işləri üzrə müəyyən elmi tədqiqat işləri aparılır. Bak, gördüyünüz bu laboratoriya müasir bir laboratoriyadır. Bu laboratoriyada maye və qazların hərəkətinə aid bir çox laboratoriya işləri işlənir. Mən sözü vermək istəyirəm bizim kafedranın dosenti Eldar müəllimə. Eldar müəllim sizə bu avadanlıqların ayrı-ayrı hər bir haqqında qısa da olsa müəyyən ümumi məlumatlar verəcək. Eldar müəllim, buyurun, bu laboratoriya işlərini çox sağ olun. Bizim dinləyicilərimizin, tamaşaçılarımızın tanışıq. Valer mənə bir dedik ki, bizim bu gördüyünüz laboratoriya biz eksperimentlər və sınav işləri aparacaq. Valer mənə qeyd etdik burada tək tədris yox, həm də ki, eyni zamanda həm sınav, həm təcrübə işləri də aparmaq var. Nəyə görə çünki gördüyünüz indi hal-hazırda buradakı avadanlıqlar, avadanlıqların daha doğrusu kesin universallığı ilə ondan ibarətdir ki, biz həmin stend üzərində ənənəvi cihazları quraşdırmaq yox, həm də ki, müasir rəqəmsal cihazlarla istifadə edə bilərik. Birinci sizə təqdim eləmək istəyirdim bizim. Universal, həmin dediyim universal avadanlıqlar biri. Bu stend üzərində biz müxtəlif laboratoriya işləri aparırıq tədris üçün. Laboratoriya işlərinin adları stend üzərində qeyd olunub. 8 laboratoriya adı yazılmasına baxmayaraq burada onun bu işləri artıra da bilərik. Yəni biz hidravlikə və hidromexanika fənləri üzrə onların istiqamətləri üzrə
müxtəlif istiqamətlərdə burada biz burada hal-hazırda laboratoriya işləri görürük. Əsasən də ən böyük və aktual məsələlərdən biri hidravlik sistemlərdə müqavimətlərin tədqiqi hal-hazırda olarak gördüyümüz bu istəkdə biz icra edə bilirik. Dediyim kimi bu sistemlər universallıq da ondan ibarət ki, buradakı olan sistem havadanlıqlar, müxtəlif növ havadanlıqlar həm sökülür, həm yığılır və ona görə də biz ənənəvi tətbiq olunan havadanlıqlar yanaşır. Müxtəlif sensorlardan və rəqəmsal datçıqlardan da istifadə edə bilərik. Bu havadanlıq bizə həm də imkan verir ki, müasir dövrdə, indi özünüz də bilirsiniz, kompüter rəqəmsal dövrdür və burada bu sistem üzərində kompüter texnologiyaları tətbiq edərək sistemlərdə, hidravlik və pneumatik sistemlərdə ən vacib olaraq olan parametrləri tədqiq edir, təyin edir və onların üzərində müasir dövrə uyğun sınaqlar apara bilərik. Hər bir hidravlik sistemdə işçi orqanı, əsas işçi, agent maye sayıldığına görə mütləq biz mayelərin xassələrini də bilməliyik. Çünki mayelərin xassələrinin bilgisi bizə gələcəkdə həmin sistemlərin normal vəziyyətdə işləməsini təmin edir. Və burada bu stentlərin, bax, gördünüz 1, 2, 3 stent vasitəsilə biz mayelərin xassələrini burada əsas xassələrini tədqiq edirik. Xüsusilə özürlük, sıxlıq və s. Bu stentlər, havadanlıqlar müxtəlif üsullarla istifadə etməkdə biz edirik və burada da eyni zamanda müxtəlif mayələr üzərində təcrübələr və sınaqlar aparmalı var. Digər bizim stentlər, siz gördüyünüz kimi burada kiçildirilmiş miqyasda sənayədə çox geniş istifadə olunan preslər, presin modelini gördük və bu həmin o hidravlik pres modeli ilə biz tələbələrə onun işləmə üslubunu, əsas prinsiplərini və həmin presin texniki göstəricilərinin sınağını həmin model üzərində keçirə bilərik. Növbəti stenddə biz dediyim kimi hər bir hidravlik sistemdə işçi agent olduğu mayenin mütləq biz hərəkətlərini öyrənməliyik və hidromexanikada hərəkətlər müxtəlifini nəzərə almaqla o həmin stenddə biz bunu tədqiq edə bilərik və axının sürətindən və digər əsas parametrlərindən asılı olaraq biz bu sistem üzərində müxtəlif maye qarşılıqlarını sınarla keçirə bilərik. Bütün bu gördüyümüz avadanlıqlar laboratoriyanın kommunikasiya sistemi qoşulub. Yəni burada ilk növbədə etalon maye sayılan su ilə təmin edilir, elektrik enerjisi təhsilatı burada təmin olunub. Eyni zamanda da işlənmiş suların axıtılması üçün də sistemə qoşulması təmin olunur. Digər əsas stentlərdən biri bu bizim hidromexanika ayır, hidravlik ayır, hidravlik havalanlıqların hissəsi ilə bağlıdır. Yəni bu tətbiqi hissəsi ilə və bildiyimiz kimi hidravlikadan hidravlik sistemlərdə müxtəlif növ havalanlıqlar istifadə olunur və burada gördüyünüz hidravlik nasosda və hidromühərriklər də müşahidə edə bilərik. Hidravlik mühərriklərin ən əsas istifadə edilən növü hidrosilindr buradadır. Hidrosilindr bir növdə burada ayrıca nümayiş etdirilir, tələbələr üçün vacibdir. Burada
şəkillərdə də, cizgilərdə də onların ən kəsikləri və əsas tərkib hissələri, detalları da göstərilir. Sendlərdə işarələnməsi var, o da mütləq tələbələr bilməlidir, nəyə görə? Çünki hidravlik və pneumatik sistemlər və yaxud da qarşı sistemlərin öyrənilməsində işarələnmə və sistemlərin bilgisi çox vacib bir məqamdır. Çünki sistemlərin bilməsi, oxunması tələbə üçün vacibdir və onu görə biz burada tədris zamanı bu sahəndə onlara geniş tədris edirik. Növbəti stenddə məsələrimizdə bir məqamı da qeyd edeyim. Burada hal-hazırda Azərbaycan Respublikasının iqtisadiyyatı sırf tək neft və qaz sahəsi ilə bağlı olmasına baxmayaraq, amma bizim Respublika həmin bu termitlərlə, həmin bu sözlərlə assosiasiya olunduğundan biz çalışırıq hidravlik sistemlərin və hidravlik sistemlərinin bu sahəyə də bağlılığını və adiyyatını tələbələrə izah edək. Bu sistemlərdən biri nümunəvi olaraq burada göstərilir. Laboratoriyada burada neft və ümumiyyətlə boru təməllərində istifadə olunan boru armaturlarının çox geniş tədqiq olunur. Məsələn, məsafədən idarə olunması və burada biz olan görəbiləri məsafədən idarə olunma sistemləri bulunur və hidravlik intiqalla idarə olunmasını biz burada tədqiq edirik və tələbələrlə, hətta tələbələrlə, magistrantlara da burada əsas hissələrini, əsas istifadə olunan avadanlıqlarını və təbii olan parametrləri və göstəricilərimizi burada sınaqlarını keçiririk. Növbəti stendim mən burada sizə nümayiş edəmək istəyirəm. Bu stend də sırf məsafədən idarə etmə sistemləri ilə bağlıdır. Sadəcə burada bu qurumun mahiyyəti ondan ibarət ki, tələbə öz əyanı olaraq özünə burada bu sistemlərdə, bu tip sistemlərdə istifadə olunan cihazların, ölçü cihazlarının, digər avadanlıqlarının və əsas güc qurusu olan asosların işləmə prinsipini öyrənir. Tətbiq olunan işçi agentlərin, yağların hansı xassələrə malik olması və nə formada hərəkət etdiyini onlara öyrənir. Və yekunda biz burada hətta işçi mayından qarışıq olmasını da tətbiq edə bilərik və işləmə prosesində nəticədə çıxış parametrlərini cədvəllərə toplayaraq, daxil edərək asılı grafik, asılı parametrlər arasında asılıqları görmək və ümumiyyətlə bu tip sistemlərin tam tədqiqini və tədqiqini də bu stenddə öyrənə bilərik. Yəni bu stenddə universal xarakter daşıyır. Çəkilən yollar və biz burada müxtəlif növ avadanlıqlarına, hidromüəlliklərini və hidrogen asoslarının müxtəlif növlərini istifadə edə bilərik. Növbəti stendlərdə biz hidromekanikan əsas avadanlıqlardan bizim nümayəndəsi olan məktəbdə qazxan asosunu həyatlarına görə bilərik. Bu təlimlik nasoslarını biz burada nümayiş etdirik və bir bizim stendin bir nümayəndəsi də burada, monitorda burada. Bu stend vasitəsilə biz tələbələrə hidravlik dövrə sistemlərini izah edirik. Hal-hazırda güc qurğusu, boru və boru burada quraşdırılıb. İşçi maye şəklində su istifadə olunur. Kommunikasiya, laboratoriya kommunikasiyasına qoşulur, təchiz olunur su ilə və bunu burada tələbə öz deyim, özünə əyani olaraq geniş misal da çəkə bilərik. Şəhərlərin və regionlarda bizim
digər yerlərdə su təchizatına və su təchizatı ilə bağlı bu sistemləri burada öyrənir. Tərkib hissələrini, qoşulmasını, işləmə rejimlərini, güc alımını işləmə rejimlərini və bundan asılı olaraq texniki parametrlərini tətbiqi və müvafiq yenə də təkrarlayan asılıqların qurulması analizi və yaxud təkrarı. Eyni qaydada digər avadanlıqlar kimi bu avadanlıqlar da və bu stent də biz müdir sağlıq və biz burada digər müasir indi hal-hazırda istifadə edilən dəyəmsar cihazları da və diğer alanları da tətbiq edilir. Növbəti qurumun mövcudu da təqdim edilmək istəyirdim. Bu da bir vacib bir məsələ ilə bağlıdır. Burada tək tərəflər yox, həm də ki, bizim magistrantlar da öz sınav işlərini, öz disertasiyaların müdafiəsi ilə bağlıdır, apara bilərlər. Və bu stenddə biz qarışıq sistemi görürük. Həm pneumatik, həm hidravlik sistemin birgə işləməsini tədqiq edə bilərik. Yaşıq mayələrdən istifadə edə bilərik və stendin mahiyyəti ondan ibarət ki, sıxılmış amal vasitəsilə mayənin və yaxud da mayə qarışıqların nəql edilməsi və pneumatik hidravlik sistemləri bilgiler istifadesi. Yani bu da dediğim gibi, qeyd etdiyim kimi sistem, universal karakter taşıyır ve burada siz müasir texnologiyalarını istifadə edə bilərsiniz. Rəqəmsal kompüter texnologiyalarını biz burada əlavə edə bilərik və bunların vasitəsilə əsas göstəricilər və parametrlərin asılılıqlarını bura bilərik və əlbəttə ki, tədbirini və təkmini aparır. Digər gördüyünüz avadanlıqlar burada sırf kastet üsulu ilə bağlıdır. Neftin hasılatının, mədənlərdə hasılatının qazıya üsulu ilə bağlıdır. Hər ikisini siz görürsünüz. Bu qazıya üsullarının skemini və mənasını tələbələr üçün əyan olaraq göstərir. Və bizim burada haqqımızı istəyirəmizdə məhz mütləq sizə nümayiş etdirmək istəyirdim. Bu stent axın rejimlərini tələbələrə göstərir, hər yerə gəlir və bu stent vasitəsilə tələbə əyani olaraq, yəni qorunun şəffaf olduğu üçün mayenin hərəkət zamanı içərisində baş verən prosesləri görə bilir və sürətdən, sərfiyyatdan asılı olaraq rejimlərin bir-birinin dəyişdirilməsini zonalı və s. veriyadır. Bu stendin özəlliyidir. Ondan ibarətdir ki, mayələrin hərəkəti adətən kapalı sistemlər, yəni qeyri-şəffaf borların içində olur və orada baş verən prosesləri tələbələr görə bilmir, müşahidə edə bilmir. Amma bu stend vasitəsilə tələbə mayenin axın zamanı sürətindən asılı olaraq axının içində baş verən prosesləri müşahidə edir və bu stenddə qeyd edildiyi kimi əsas parametrlərini və onun göstəricilərini tətbiq edir, onların bir-birindən asılıqlarını və analizlərini yapar. Mən Eldar müəllimə təşəkkür edirəm. Sizə ətraflı informasiya verdi. İndi isə mən istərdim ki, bizim mexanika kafedrasının elmi tədqiqat laboratoriyası ilə sizi tanış edək. Keçək o bir laboratoriyamıza və digər laboratoriyalar haqqında da mən sizə ətraflı məlumat verəcəm. Biz artıq mexanika kafedrasının hidromexanika, hidravlik maşınlar və hidravlika laboratoriyası, tədris laboratoriyası ilə tanış olduq. Hazırda biz mexanika kafedrasının elmi tədqiqat laboratoriyasındayıq. Bu elmi tədqiqat laboratoriyasının funksiyası ondan ibarətdir ki, burada bizim magistrantlar və doktorantlar öz elmi tədqiqat işlərini apara bilərlər.
Hele ki ben deməli, bu müasir bizim deməli, avadanlarla sizi tanış eləmək istəyirəm. Amma bir neçə kəlmə deyim ki, artıq Avropada laboratoriyalar demək olar ki, öz ilkin o forma məzmunu deməyək, formaların dəyişməkdədir. Bu nədən ibarətdir? Deməli, müasir kompüter proqramları var, ENSYS proqramı var, SolidWorks var, Python var, riyazi əməliyyatlar aparmaq üçün və s. Yəni, bu proqramlar vasitəsilə deməli, maşın hissələrinin, konstruksiya elementlərinin mexaniki parametrləri böyük bir laboratoriya şəraitində aparılan dərəcədə deməli, həmin o kompüter proqramları vasitəsilə həyata keçirilə bilir. İndi biz bu laboratoriyada sizin gördüyünüz bu avadanı bizim doktorluq deməli, doktorantların elmi tədqiqat işlərini aparmaq üçün hazırlanmış bir avadanlıqdır. Burada biz deməli, bir model hazırlamışıq, mayenin, axın modelini hazırlamışıq. Burada bir çox avadanlıqlar var ki, onların hamısı praktikada tətbiq olunur. Yəni, maye axanda, mayenin müəyyən zaman fasiləsində, müəyyən məsafədə boru kəmərində axan mayenin, deyək ki, neft və ya qazın temperaturu, sürəti, təzyiqi və s. Bax, bu parametrlər deməli, çox vacib parametrlərdir ki, onların hamısı tədqiq olunmalıdır. İndi həmin bax, bu laboratoriya şəraitində biz sensorlar vasitəsilə məsələn, rəqsləri öyrənirik, titrəməni. Çünki maşınlarda, mexaniklərdə rəqslərin çox böyük əhəmiyyəti var. Titrəmənin, vibrasiyanın çox böyük mənası var maşın mexanizmləri üçün. O cümlədən də neft deməli, nəql edən boru kəmərləri üçün də bunların çox vacib deməli, əhəmiyyəti var. Biz həmin sensorlar vasitəsilə deməli, burada boru kəmərində baş verən prosesi tədqiq edirik və monitorlarda, yuxarıda bax, gördüyünüz o monitorda deməli, müəyyən qrafiklər, müəyyən deməli, məlumatlar toplanır və onun nəticəsində biz deməli, boru kəmərində baş verən mexaniki prosesləri tədqiq edə bilirik. Və bunların nəticəsində biz əslində elmi məqalələr hazırlayırıq. Bu elmi məqalələr xaricdə nüfuzlu elmi jurnallarda dərc olunur. Ümumiyyətlə, mən qeyd edeyim ki, bizim digər laboratoriyalarımızda da, məsələn, materiallar müqavimətinə aid laboratoriyalarımız o aşağıki mərtəbədədir. Onu da sonra orada da çəkiliş apara bilərik. Ümumiyyətlə, maşınlarda, mexanizmlərdə mexaniki nöqteyi nəzərdən 3 vacib problem var. Onlardan birincisi sürtünmə və yeyilmədir. İkincisi rəqslərdir, vibrasiyadır. Üçüncüsü zərbədir. Və bu hadisələr üçü bir-biri ilə bağlıdır. Çünki sürtünmə olan yerdə maşın hissələrində deməli, hərəkət zamanı sürtünmə baş verdikdə hökmən ara boşluğu yaranır, yeyilmə baş verir, yeyilmə nəticəsində ara boşluğu yaranır, ara boşluğu olan yerdə zərbə yaranır, dəyişən qüvvələrin təsiri altında vibrasiyalar yaranır, rəqslər yaranır və s. Bütün bax, bu proseslər maşının uzun ömürlüyünə, onun etibarlığına mənfi təsir göstərən faktorlardır ki, bunların üçü də birlikdə tədqiq olmalıdır. Çünki bax, bu üç sadaladığım proseslər birlikdə deməli, təsir göstərir. Bundan başqa digər amillər də var, bayaq dediyim temperatur və s. Ona görə də bütün bu məsələlərin hamısının tədqiqi bugün bizim ölkəmiz üçün də çox vacibdir. Bizim deməli, Bakı, Tbilisi, Ceyhan neft kəmərimiz var. TAP, TANAP, o cümlədən Cənub axını deməli, dəhlizi deyilən deməli, bizim qaz kəmərlərimiz var. Bu kəmərlərin üzərində xeyli kompresor, nasos stansiyaları var. Məsələn, Bakı, Tbilisi, Ceyhan neft kəmərinin üzərində 6 kompresor nasos stansiyası var. Deməli, onlardan ikisi Azərbaycan ərazisindədir, ikisi Gürcüstan ərazisindədir, dördü isə Türkiyə ərazisindədir. Bax, biz onların elə bir ki, bir qısa bir modelin burada yaratmışıq və bax, bu çox ciddi, deməli, burada elmi tədqiqat işləri aparır. Mən sizdən xahiş edəyərdim ki, bax, bizim o digər avadanlıqlarımızı da göstərəsiniz.
50-ci, 60-cı il, keçən əsrin deməli 50-ci illərindən başlayaraq bayaq qeyd edirəm ki, Azərbaycan Texnika Universitetinin 100 ildən çox deməli tarixi var. Bax bu havadanlıqlarla əvvəllər deməli çox böyük elmi tədqiqat işləri aparılmış. Bunların üzərində dissertasiyalar yazılmış, müdafiə olunmuş. Yəni həmin avadanlıqlardır ki, biz onları da saxlayırıq və tələbələrə onları da göstərir. Bu gün də onlar işlək vəziyyətdədir. Sadəcə olaraq müasir deməli avadanlıqlar olduğuna görə biz artıq onlardan az istifadə edirik. İndi mən istəyərdim biraz da yenə Eldar müəllimə söz verəm. Eldar müəllim bir neçə kəlmə yenə bax bu siz də burada dissertasiya müdafiə eləmişsiniz. O sizə daha yaxındır bu işlər. Gördünüz bu var imam çox sorun. Gördüyünüz bu avadanlıqlarda müəllimən qeyd etdiyi kimi keçən əsrdə dissertasiya var, müdafiə olunur, yəni müəyyən elmi işlər aparılır. Konkret olaraq bu avadanlıq üzərində hətta tədris laboratoriyasında qeyd etdiyim kimi mayələrin xassələri öyrənir və mayənin özürlüyü cürbəcür mayələr üzərində və mayə və mayə qarşıqları üzərində özürlükdə özürlüyün sınavları aparır və onun asılıqları qurulur. Bu avadanlıqda, bu avadan həmin mayənin sıxlığı və mayə qarşıqlarının əsasən, çünki bildiyimiz kimi mənim də qeyd elədi, neftin nəqli ilə bağlı belə bir ciddi məsələ də çıxılır. Çünki cürbəcür yerlərdə xasılı olan neftin biri-birinin xasiləsi uyğun gəlmir və fərqli xasiləli məhsullar mədəndə xasılı olunur və ona görə biz o həmin məhsulların xasilələrini öyrənmək üçün və oradakı olan qarışıq maddələrin xassəsini öyrənmək üçün bax, bu cür avadanlıqlardan istifadə edilir. Əsas xassələrdən də biri özürlüyüdür, sıxlıqdır və onların biri-birindən temperaturdan əsasın və mayenin, qarışıq mayenin tərkibindən asılıqların qurulmasıdır. Bax, bu formada çox sayda işlər aparılıb və elmi dissertasiyalar müdafiə olunub. Bu, həmin bu gördüyünüz və çəkdiyiniz də müasir modelidir. Müasir modelidir. Bax, burada mənim qeyd etdiyi kimi rəqəmsal ənənəvi cihazlar və yanaşı rəqəmsal cihazlar da istifadə edilir. Sensorlar və həmin o sensorların ənənəvi cihazlarla müqayisəsi aparılır. Göstəricilər analiz olunur, kompüter vasitəsilə, proqram vasitəsilə emal olunur, emal olunduqdan sonra monitorda əks etdirilir və bu qapalı sirkulativ sistemin bir də universallığı və özəlliyi ondan ibarətdir ki, burada biz bunu məsafədən idarə edilməyə imkanımız yaranır burada. Nəyə görə? Çünki əgər biz müasir kompüterdən, yəni internetdən və digər rabitə sistemlərindən istifadə edirsə, deməli, burada bax, bu məsələ də həll olunur. İdarə etmə nəzərdə tutulanda burada digər məsələ də ortalığa çıxıb, qeyd olunan kimi əsas istismar parametrlərinə nəzarət olunması. Bu da bax, bu gördüyünüz model üzərində tədqiq olunur və üzərində sınaqlar aparılır. Çox sağ ol, Eldar müəllim. Deməli, bizim digər laboratoriyalarımızda, bax, bu sizə deməli, təqdim olunan bu laboratoriyalar maye və qazların deməli, hərəkətinə aid. Onlar maye və qazlarla bağlı olan onların deməli, texniki göstəriciləri, parametrləri, onların xassələri ilə bağlı olan laboratoriyalarımızdır. Qeyd elədim ki, bizim digər laboratoriyamız deməli, maşın hissələrinin və ya konstruksiya elementlərinin möhkəmlik, sərtlik, dayanıqlıq deməli, problemləri ilə deməli, problemlərini çözən avadanlıqlarımız da var. O başqa deməli, laboratoriyadadır. Orada biz deməli, maşın hissələrinin deformasiya olunma xassələrinin, möhkəmliyin, sərtliyin, dayanıqlığın tədqiq edirik və
həm tələbələr, həm də bizim deməli elmi işçilərimiz, yəni doktorantlarımız da həmin avadanlıqlardan istifadə edirlər. İndi mən hesab edirəm ki, burada bunu yekunlaşdıra bilərik. Digər laboratoriyalarımız haqqında da başqa deməli vaxtda məlumat verərik. Sağ olun, diqqətinizə görə.